Gördüyümüz bu mənzərə paytaxt küçələrində tez-tez rast gəldiyimiz hallardandır. Piyadalar üçün nəzərdə tutulmuş keçidlərdən düzgün istifadə olunmur. Ya sürücülər yol keçənlərə şərait yaratmır, ya da piyadalar yolu keçməyə tələsir. Yaranmış anlaşılmazlıqsa qəza halları ilə nəticələnir. Bakı Şəhər Dövlət Yol Polis İdarəsindən bildirildi ki, edilən xəbərdarlıqlara baxmayaraq, yenə də bəzi hərəkət iştirakçıları qaydalara biganə yanaşır. Bunun qarşısını almaq üçünsə cərimələr tətbiq olunub. Bəzi piyadalar qaydalara biganə yanaşırlar, səthi yanaşırlar. Piyadalar üçün, əgər piyada onun hərəkəti üçün nəzərdə tutulmayan yerdən keçirsə, bu qayda pozuntusudur, hüquq əzizdir və belə olan halda həmin piyada barəsində Azərbaycan Respublikası İnzibat Xətalar Məcəlləsinin 338-ci maddəsinə əsasən 20 manat məbləğində cərimə də nəzərdə tutulub. Görünür, əksər piyadalar hələ də bu cərimələrdən məlumatsızdırlar, amma baş verən qayda pozuntularında və qəzalarda onlar sürücüləri günahlandırır. Sürətlərini azaldmırlar, yəni ən çox mən ondan şikayət eləmək istəyirəm. Sürət artırılan yerdə azaldırlar, azaltmaq lazım onda artırırlar, bu da həm də piyadanı çaşdırır, mən belə düşünürəm. Peşəxod yolunda məni maşın vurdu, mənim yolum idi, mən keçməli idim. Amma gözləmədilər. Narazılığımı bilindirmək istədim, amma alınmadı. Çünki heç gözləmədi, əksinə biraz da təhqir etdi, çıxdı getdi ki, mən tələsirəm. Keçirəm yolu, sürücü məni gözləməlidir. Əgər zebra varsa, məni gözləməlidir. Sifrafora baxıram, keçirəm. Sürücülər isə deyir ki, qəzalara səbəb piyadalardır. Onlar yol hərəkəti qaydalarına əməl etmirlər. Yaxınlıqda yeraltı və ya yerüstü piyada keçidi olduğu halda yolu istədikləri yerdən keçirlər. Hətta bəzən işıqforun yaşıl işığında belə yolu keçməyə cəhd edirlər. 25 ildir maşın sürürəm, riayət eləməyənlər də var da, zebranın üstündən keçirlər, qulaqlarında qulaqcıq ola-ola maşını saymırlar da, maşın sürəni saymırlar. Onda da hadisələr olur, qəzalar olur. Günah piyada keçənlərdədir. Hadisələr baş verir, bu da sürücü ilə bağlı çox problemlər yaradır. Çox vaxtda, belə deyək, piyadaların səhv ucbatından, günah ucbatından bu hadisələr baş verir. Ekspertlər isə bildirir ki, əslində hər iki tərəf məsuliyyətli olmalıdır. Amma qəza riskinin qarşısını almaq üçün sürücülər daha diqqətli davranmalıdır. Piyada zolağına yaxınlaşarkən mütləq şəkildə sürət həddi endirilməlidir. Təəssüf ki, bəzən piyadalar fikirləşir ki, zebra varsa mütləq o dərhal yolu keçməlidir. Bütün avtomobillər də dayanıb ona yol verməlidir. Yəni, belə bir anlayış yoxdur. Qaçaraq yolu keçmək. Bunlar hamısı qadağandır. Çünki sürücüləri çaşdıra bilər. Yəni, çox zolaqlı yollarda xüsusən bu çox böyük təhlükə yaradır. Zebraya yaxınlaşanda zebra görünən vəziyyətdə olmalıdır ki, sürücü onu görəndə artıq bilsin ki, təhlükəli zonaya yaxınlaşır. Bu piyadanın içində normalı da var, psixi problemi olanı da var, uşağı var, qorxub qaçanı var. Yəni, hər şey ola bilər də. Yəni, siz əmin olmayın ki, piyada yola qaçmamalıdır və qaçmayacaq. Çünki qaçanı ola bilər. Həmçinin yollarda zolaqlar mütəmadi rənglənməlidir, çünki boya solduqda piyadanın və sürücünün keçid üçün çəkilən zolaqları görməsi çətinləşir. Bu da qəza hallarını qaçılmaz edir. Aydan Əliyeva, Vurğan Turabov, Emin Tağıyev, Çinarə Vaqif, Telesəhər.